Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün sizə 12 iyul 2022-ci ilin astroloji proqnozlarını söyləyəcəm. Qoç bürcü. Daxilən sıxıntılı ərəfə yaşayacaqsınız. Düzdür, ovqatınızı qorlayan nəsnelər olmayacaq, amma səbəbsiz nigarançılıqdan da uzaqlaşa bilməyəcəksiniz. Yəni planetar quruluşun neqativ dücümü sizdə e, daxili sıxıntılar yarada bilər amma maddi cəhətdən çox uğurlu zamandır. Yəni pul işığı gələn, belə deyək ki, hər bir istiqamətə var gücünüzlə yönəlməlisiniz. Vaqtda ki, ola bilər e, daxili sıxıntılarınızın bir qədər çatmasıdır, yaxud da alınmayan yəni, işlərlə siz düşünüb, işlə ilə bağlı, pulla bağlı düşünüb o sizin e, düşüncənizdə biraz gərginlik yarada bilər. Amma konkret bir hadisə yoxdur ki, sizi gərginləşdirsin düşüncədən doğan gərginlikdir. Bu bunu da öncədən deyilir ki, qarşısını alasınız. Buğa bürcü üçün bir qədər darıxdırıcı gündür. Darıxdırıcı da ona görə olur ki, qeyrədi bir şey olmayan da adam, yəqinəsəri yolda adam darıxır. E, amma bəlbindəşib tək tənha bir küçdə oturmaq da yaramaz. Heç olmasa o necə deyirlər, ulduzların həd etdiyi maliyyə məsələləri ilə məşğul olun. İnsanlardan qorxmayın, əksinə bu gün daha çox kollektiv bir yerdə olmaq, ürəyinizə yaxın adamlarla bir yerdə olmalınız daha yaxşı olar. Əkizlər bürcü. Bu gün rahat keçməsə belə ciddi xoşa gəlməzlik də olmayacaq. Fikir versə, bəlkə ki, bucundan təxminən eyni istiqamətdə görünür planetar quruluşun əksər zodiak işarələrinə təsiri bu cürdü. Yəni rahat keçməsə də gün ciddi xoşa gəlməzlik də olmayacaq. Nahardan sonra amma sizi böyük sürprizlər gözləyir. Kələdiə fəaliyyətiniz də məsbulan azil olacaq. Ona görə də o sürprizlərə görə uzaq yola çıxmaq planınız varsa, təxirə salsanız daha yaxşı olar. Xərçəng bürcü, tək başına hansısa məsələyə müdaxilə etməyin. Əks təqdirdə nəzərdə tutduğunuz ideyaları reallaşdıra bilməyəcəksiniz. Çünki insanın qarşısında bəzən elə bir həddə pulur ki, həmin gün, həmin zaman kəsimində ona enerjisi çatmır. Belə olanda həmişə şey deyilir ki, kənar məsləhətlərə, güvəndiyiniz insanlara üst tutun sizə daha doğru yol, daha kəsə yol göstərsinlər. Elə burda da onu qeyd etmişəm ki, tərəfdaşlarımızın sayını artırın ki, qalib olasınız. Şir bürcü. Astroloji göstəricilər böyük işlər görəcəyinizi, ağlı risklər edəcəyinizi bəyan edir. Hətta maddi durumunuz imkan versə uzaq yola da çıxa bilərsiniz. Deməli gün sizin lehinizi işləyəcək. Qalır ondan yararlanmaq, öz analitik qabiliyyətinizi, öz iç dünyanızın gücünü Potensial mövcuddur. Gün ərzində qidanıza da fikir verin. Qız bürcü. Hər mənada uğurlu gün yaşayacaqsınız. Şəxsi işlərinizdə eləcə də qarşılıqlı münasibətlərdə vəziyyət xeyrinizə olacaq. Şəxsi büdcənizdə müəyyən artımlar da mümkündür. Gördüyünüz kimi bu təqvim, yəni iyulun 12-si demək olar ki, hər mənada sizə düşərlik kimi göstərilir. Siz də çalışın bunu reallaşdırasınız. Əslində çox şey insanın özündən asılıdır. Tərəzi bürcü. Narahatçılığınızı artıran məsələlər yoluna qoymaq üçün danışıqlara başlamağınız vacibdir. Bu daha çox fəaliyyət istiqamətində, fəaliyyət müstəvisində göstərilir. Həftə ərzində gözlənilən uğurlar üçün bunu böyük səmərəsi ola bilər. Yəni danışıqlara başlamağı. Bu gün təzə xəbərlər də yolunu göstərir. Əqrəb bürcü İyunun bu isti günündə emo emosional çıxışlara ara verməli, yalnız konkret işlərlə məşğul olmalısınız. Günün ikinci yarısını dost-tanışlarla dolmalarınız və gəzinti və əyləncələrə həsr etsəniz, günün sonunda ovqatınız çox xoş olacaq. Ox atan bürcü. Saat 14-ə qədər, yəni günorta saat 2-yə qədər qeyri-ənənəvi işlərlə məşğul olmayın. Xüsusilə də nahar ətrafında, yəni həmişə nə işlə məşğul olduysa onunla məşğul olun ki dən sonraki müddətdə isə işgüzar aktivliyinizi artırmaqınız çox vacibdir. Çünki bunu eləsəz, uzun müddət, belə deyim, nə işsiz qalacaqsınız, nə pulsuz qalacaqsınız. Konqress bu gün həm də pul da gözlənilir. Qalır e, o pulu əldə etməyin yollarını icra eləmək, yollarını tapmaq. Oğlaq bürcü. Cərayan edən hadisələr çıxardığınız qərarlardan birbaşa asılı olacaq odur ki, əvvəl götür-qoy edin. Yəni günün özünü siz tənzimləyəcəksiniz. Bəzən bizim gözləmədiyimiz sürprizlər, hadisələr, xoşa gəlməzdiklər yaxda uğurlar olur. Bizdən asılı olmayan səbəbdə. Amma elə günlər var ki, sanki tanrı bütün ixtiyarı öz əlimizə verir. Deyir. Nə etsən, nə öpçərsən, misalında olduğu kimi. Ona görə də yaxşı yaşayıb götür-qoyərin ki, çıxardığınız qərarlar səmərəli, xeyirli olsun. Bu arada etibar etdiyiniz adamlardan kimsə sizə yalan sata bilər ə bunu mütləq nəzərə alın. Yəni demirəm hamıdan şübhələn, amma beyninizin bir quşasında bu informasiyanı saxlayın ki, sizə deyilən sözlər, təkliflər heç də dərhal inanmağınıza ehtiyac yoxdur. Biraz özünüzdə onu təqdiləşdirmə istiqamətində çaba göstərin. Bu gün səfərə çıxmaq da uğurlu. Ümumiyyətlə yay istirahəti üçün bu ərəfələr qarınan 02:24-ünə qədər sizin üçün səmərəlidir. Əgər iş imkan versə, səhət yaxda, məyən məşhət qayğıları imkan verərsə, vaxt tapıb səfərə çıxın. Su tökən bürcü. Ciddi götür-qoy etməsəniz, həll edici məqamlarda yanla bilərsiniz. Yersiz risklərə meylinizi azaldın. Sizə bəd verənləri mələk hesab etməyin. Çünki sadəllöklük insana zərər yetirir. Xüsusən də indiki dövrdə, indiki Azərbaycanda. Balıqlar bürcü. Daxili narahatçılığınız tədricən aradan qalxacaq. Sevdiyiniz adamlarla bir yerdə olmağınız nikbinliyinizi xeyri yüksəldəcək. Bu arada kovut rəftlərdən, şit zarafatlardan uzaq durmalısınız. Çünki sizdə elə bir planetar quruluş, elə bir mənzərə yaradıb ki, yəni dediyiniz sözlər atmacala yaxda adi zarafat qarşı tərəfdə ciddi təpki oyada bilər, ciddi, qarşılıqlı qarşılıq verə bilər. Bu da Nösbətləri poza bilər mübahisə ola, küsürlüyük arada-belə. İndiki dövrdə də vacib dövrdə dosta ehtiyacımızın olduğu bir vaxtda belə addımlar atmaq doğru deyil. Zaten astroloji proqnozum da vəzifəsi odur ki, öncədən sizi xəbərdar eləsin, siz də buna muvafiq olaraq tədbir görəsiniz. Məndən də bu qədər. Diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı, paylaşmağı, təbliğ etməyi, canlı yayınlarımıza baxmağı unutmayın. Onu da unutmayın ki Tanrı ulduzlardan daha yüksekte durur.